Salam, xoş qadam xanım. Mən Tranənin həyat yoldaşıyam. Bugün zəng gələm siz, mən işdə olmuşam, evdə olmamışam, atanağımdan danışmışsınız. Mən onu demək istəyirəm ki, mən ona çay bundan qabaq gələndə dedim ki, Trana gəl gedə. O gəlmədi, yoxsa səhv elədi, bağışlayıram səhvini, yenə deyirəm. Mən onu atmıram, uşaqlarımın anasıdır, mənim də həyat yoldaşımdır. Gəlməzsə, çıxsın gəlsin, yaşayıb bir yerdə. Mən onu nə boşamıram, nə atmamışam. Mənə dövüb qovmamışam bu da. Bunu da deyə bilərəm ki, əgər atamla, anamla bir yerdə yaşamaq istəmirsə, ayrı ev tutum, çıxaq orada yaşayaq. O uşaqların istədiyi kimi mən də uşaqlarımı istəyirəm. O uşaqlarımın anasıdır, mən də atasıyam. Mən istəmirəm ki, uşaqlarım yetim qalsın. Yarımız orada olaq, yarımız burada olaq. Mən onu istəmirəm də. Yəni bu qədər. Mənim də səslərim sizdə var, atmışam. Qulaq asmısınız, yenə deyirəm. Alo, alo, səsi çıxında adam xəttədir, niyə çıxmırsınız? Elmətdin. Bəli, bəli, eşidirəm sizə. Ay Elmətdin, valla sənin səsindən adam döyənə oxşamırsan. Buyurun, eşidirəm sizə, hamınızın axşamın xeyri olsun. Axşamın xeyri, bu... Nə deyirsən, ay qız? Deyir, barışmaq istəyirəm, bütün səhvlərini də bağışlayıram. Uşağımı gətirir bu, bura, görməyə heç. Necə? Bəli, buyurun, buyurun. Turana, sənə xahiş edirəm. Gəl ailəvisən. Mən səni döyməmişəm, qoğmamışam. Sən mənim uşaqlarımın anasısan. Əgər istəmirsən... Elmətdin, istəsən valla gələrsən, burada yaşayaq. Orada yox, Elmətdin. Mən oraya vətəndaşı deyirəm. Xeyr, Elmətdin. Kim o? Ham orada olur, elə burada gəlb yaşayır. Yaşayan burada da yaşayır. Ay Turana, deyir döyməmsə, sən dedimsə, deyirsən döyürsən. Deyən, qoy görək nədir. Gitsin, aha. Sən özün bir dəmə, sən nə qədər çox... Mən biləm bu sənin sözlərində, Turana, sənə mən istəyirsən, biləm. Sən mən istəyirsən, uşaqlarını qoş getməzdin, Elmətdin. Turana, bu da mənim uşağımda, deyir. Elmətdin, sən mənim uşağımdan ayırmazdın, dərdin apar. Mən anlattınız düz. Sən mənim... Düz demirəm, Elmədim, mənə anlatmadınız ki, siz gedin, dalınca da uşağınızı gətirəcəm. Atan-anan o sözü demədi, Elmədim. Turana, getdim də, getdim 6 ay qaldım, Turana. Demədi bir dəfənlik gedin, ay Elmədim. O sözü də demək ki, yalandır. Söz olmadı, Turana, gör nə deyirəm sənə. Eşdəm. Eşdəm, sənə xarş edəm, gəl ailəmizə artıq söz lazım deyək. Mən səni qəbir edirəm, sən mənim ailəmsin, sən mənim uşaqlarımın anasısın. Xeyr, Elmətdin. Gör, necə yalvarır oğlan sənə. Bu sənə, milyonların qarşısında sənə yalvarır. Xeyr, xoş qədəm. Sənə o bibi qalmayacaq. Ay qız, o bibi var, O sənin uşağına bir tikə çörək də verməyəcək, mən sənə deyəm. Ay, xoş qədəm xanım, yeş, o qarışmayım axı. O birinci səbəbdə Allah haqqı bir bilərin sözünü eşitmək. Mən sənə bir şey deyim, sən bu dəqiqə inatçarlıq eləməz. Sən bundan ötürü özün üçün yox, evlatların üçün yaşamalısan. Və ailə, yəni alicənab ailə, hamının həyatına sərfi var, sənin də sərfin var, sən də ideal deyilsən. Amma daşı ətəyindən tök, uşaqların gələcəyi üçün barış, şərtlər qoyma. Yəni sən inatçarlıq, sən ailədə belə inatçarsan, sən ailədə də belə sakit bir adama oxşamırsan. Valla xeyrə deyirəm. İnatçarsan sən. Valla inatçı deyirəm. Ayrı ev tuturlar da. Mən şuamı istəyirəm sadəcə. Əgər gəlmirsə şuamı istəyirəm. Xoş qədəm xana. Xaş edirəm. Bu şantaj edirəm. Əgər mən ora getmək, xeyr. Mən şuamı istəyirəm. Mən orada döyülüb söylemişəm. Yox, bəs oğlanın anasana deyil. Oğlanın anasana deyil. Sənə ayrıcə ev tutur da, yəni şərait yaradır. Yazıq nə edirlər sənə? Evini ayıracam, orada bizim könüllü üzvlərimiz var, nəzarətdə olacaqsan. Sən bir dəfə gəl, Turana, şanslı. Gör qaynata ki, hamilə üçün qadın səni bıçaqlayacam, o nə deməkdir? Yox, demək başqa nə olur da, hər ailə sərfi olur. Sübut əlbəttə olmuqda, heç nəyim yox idi. Axı, sən elə çox şey, belə deyək, sən başarılıdırsan. Sən o qədər məzlum, sakit bir adam deyilsən, axı, sən o qədər də məzlum bir insan deyilsən, ay Turana, burada hamıya cavab verir. Yanlışdır. Səmimi qızdır. Mən hesab edirəm ki, dediklərində həqiqətlər var. Demir, yox, bir əlimə, amma şans vermək lazım. Həyat yoldaşı da onları təksib eləmədi. Amma
Ben ondan razıyım ki, sizin esas hayat yoldaşınız. Yani hayat yoldaşınız size milyonların önünde çağırışıyor. Az kalır yalvarsın oğlan. Da bu ailesini korumak için bundan aşkı neyemezsin? Yani bir ailesin sen gitmez. Koşkadan hansı təmin açıyordu. Dedin könüllü üzümümüz var. Gəlib oğlan uşağını tərbiyeləmək çətin məsələdir. Sen bilirsən, mən sənə bir şey deyim. Əl Osman Bey çok doğru vurğuladı. Bəlkə də kızı büyütmek bir ana için indi asandı, ama oğul evladını büyütmek yalnız ata olmalıdır yanında. Bir atanın nəzarəti altında o kişi kimi böyüyə bilir, yoxsa itirə bilərsiniz, əziz xanımlar. Ayrılarkən bunu nəzərə alın. Mən sizə təcrübəsi olan bir qadın ana kimi deyirəm. İndi ay xanım, o səni nə döyüb, nə söyüb, demirəm, qaynanalar, mənim onlarla işim yoxdur. Bəzi qaynanalar var, onların oğlanlarını böyle bilmediğini bilirik. Ama bu oğlan var, onun ses yazısından belli de Ayxanım. Yo, her sese ben onun sesini, ben inanırım. Çünkü ben tecrübeme sahip. Düzdür, düzdür. Gördü de özde oğlan dedi ki, bilirəm sen de ben istiyorsan. Sen de onu sevirsen. Sen bu bibilere, anaya bakma. Bunlar var. Uşağın acı kalandı, onlar sana bir tike çörek vermedi. Hoş geldin xanım. Verende de minnetle verecek, minnetle. Eşit məni. Elmettin. Elmettin. O bibi dedi baldır. Elmettin. Kardeşimin kızı. Bəli, bəli. Mən səni çağırıram Azərbaycana. Gəlirsən, götürürsən, vurub koltuğunu aparırsan bunu. Xoş gəl. Xeyr. Xoş gəl. Xoş gəl. Olar mısa bir sözlə deyim. Xoş gəl. Buyur, buyur. Xoş gəl. Mən kim söz deyirəm ki, mən arif durəm. Anam atama yaşamak istəmişsən. Mən ona kim söz deyirəm. İstəmirəm, İlmətdən orada yaşamaq istəmirəm. Demə! Aykut pestirdi. Hoş geldin xanım. Mikrofonu zəhmət olmasa xanım, alın onun əlindən mikrofonu. O uşağım istədiyi kimi mən uşağım istəyirəm. Əlbəttə. Əlbəttə, haqqı var, sənin bir də haqqı dəqiqə. Var. Bəli, İlmətdən. Mən o uşağı istədiyi kimi mən uşağım istəyirəm. Mən istəyirəm uşağım yetim böyüsün, anasını atasını böyüsün. Ama onu sən fikirləşmədin, kızını burada qoydun, getdin, bilmədin nədir. Yox, kızını dil qoydun. Valla xoş gədən xanım, Ay, xoş gədən xanım, valla istəmirdilər heç o kızı da. Qızım, sən burada başqa fikirlərdəsən. Yox, xoş gədən xanım. Bibi, ana filan bunlar seni yanlış yol aparır. Xeyş qədəm xanım, onlar məni heç nə demir vallahi. Göz o kişinin burada evi var. Bu xanım heç bibiyə, ay xoş qədəm xanım. Bu xanım heç nə bibiyə, nə anaya qulaq asan xanım deyil. Bunun öz fikirləri var. Yəni bibiyə, anaya qulaq asan xanım deyil bu. İnatkar adamdır. Ters adamdır. Allah onun sözü, onun anasının sözüdür. Bilirəm, bilirəm, Elmettin. Bilirəm. Bəstirin, ayıbdır. Valla mən sizə... Mən özür istəyirəm sizdən. Mən oğlan yenə olam, sizin kimi nəqqəl adamı dərhal yola salaram ki, geçsin. Siz nə danışırsınız?